Azərbaycan dilində deyilir. Sevgi bir nağıldır. Poeziyada deyilir. Sevgi vardır ki, dodaqlarda açar güllərini. Sevgi vardır ki, biraz qar kimi, rüzgar kimidir. Sevgi vardır ki, oxudur qəlbidə bülbüllərini. Böyle bir sevgi mənim ruhumu oxşar kimidir. Sevgi vardır ki, uzaqdan bizə parlaq görünür. Ona yaxlaşmayalım. Çünki o zülmətlə dolu. Sevgi vardır ki, düşər yerlərə daim sürünür. Öyle bir sevgi də min türlü xəyanətlə dolu. Sevgi vardır, bizə çox dadlı əməllər gətirir. Fəqət hepsində qaranlıq gecələr kölgəsi var. Sevgilərdə qarışıq bilməcələr kölgəsi var.